Onlar 44 günlük zəfər müharibəsinin qalibləri, 30 illik həsrətə son qoyan qəhrəmanlardır. Ərazi bütövlüyümüzün təmin olması uğrunda canından keçən və yaralanların ailələri indi bu vətənə, bu torpağa ayaq basan hər bir Azərbaycanlıya əmanətdir. Bu əmanətə layiqincə sahib çıxmaq, onların sosial rifahını daha da yaxşılaşdırmaq məqsədi ilə bir sıra mühüm adımlar atılır. Artıq 700-ə yaxın şəhid ailə üzvünə müvafiq sosial təminat hüququ, yəni istər prezident təqaüd olsun, istər pensiya, müavinət, bu kimi təyinatlar həyata keçirilmişdir. Eyni zamanda Dövlət Məşğulluq Agentliyi tərəfindən 400-dən çox şəhid ailə üzvü özünə məşğulluq proqramı çərçivəsində aktiv əmək fəaliyyətinə cəlb edilmişdir. Həmin ailələr seçdikləri fəaliyyət istiqamətləri üzrə aktivlərlə də təmin olunurlar. Şəhid və qazilərimizin ailələri üçün nəzərdə tutulan sosial yardımlar bununla kifayətlənmir. Prezident İlham Əliyevin sərancamı ilə yaradılan Yaşad Fondu bu sahədə həmin ailələrə yardım edilməsində əsas rol oynayacaq. Yaşad Fondunun yaradılması onu göstərir ki, silahlı qüvvələrimiz mənsublarının üzərində, şəhidlər və qazilər üzərində bu Yaşad Fondunun həm dəstəkliyi, həm də Sosial Müdafiə Nazirliyinin vəsaitlərini hesabında heç bir şəhid ailəsi və qazi ailəsi diqqətdən kənarda qalmayacaq. Qarabağ müharibəsi iştirakçıları üçün nəzərdə tutulan bir yenilik də proaktiv xidmətlər sayəsindədir. Belə ki, həlak olmuş və ölümündən sonra milli qəhrəman adı almış iki nəfərin ailə üzvlərinə, eləcə də digər milli qəhrəmanımıza artıq prezident təqaüdü təyin edilib.